Çox xahiş edirik. Ali Baş Komandanlıq, bizim səsimizə səs verin. Bizi qəbul edin. Bakıda, Gəncədə müraciətlərimiz olub, amma çox yorulduq. Hər dəfə buradan ora, oradan ora göndərilməkdən. Bu vətənin torpağı uğrunda, bu devletin uğrunda mənim övladım şəhid olub. Niyə qiymət verilmir? Salam dəyərli izləyicilər. Yenə də Sumqayıt şəhərindəyik. Bura antiterror əməliyyatı şəhidi, şəhid zaminin böyüyüb boya başa çatdığı Sumqayıt şəhəri 10-cu mikrorayon 56 saylı uşaq bağçasındayıq. Buraya bir sıra rayonlardan antiterror şəhidlərinin anaları gəliblər. Şəhid anaları, şəhid valideynləri problemlərinə görə kanalımıza müraciət ediblər. Mən şəhid Zamin Abbasovun anasıyam, komando. Xüsusi təyinatlı baş leytenant. Biz keçən dəfə də Ali Baş Komandanımıza müraciət elədik şəhid anaları adından. İndi də müraciətimizi təzən eləmək istəyirik və sizə çox təşəkkür edirik ki, yenidən bizi gəlib çəkiliş elədik. Burada Azərbaycan Respublikasının bir çox rayonlarından gələn antiterror şəhid anaları var ki, onlar da öz problemləri ilə, öz sözləri ilə gəlib. Bizim əsas məqsədimiz subyekt pulu idi. Ona da hələ ki, heç baxılmayıbdı, heç bizə də heç bir məlumat verilməyibdi ki, ya baxılacaq, baxılmayacaq. Bu subyekt pulu bizim uşaqların 5 il ərzində ödənilməli olacağı əmək haqlarıdır. Hara gediriksə, bizi oradan ora, buradan bura göndərirlər, müraciətlərimizə baxmırlar. Biz özümüzə sığışdırıb, bir şəhid anası kimi küçələrdə belə axın eləyib, görsənmək istəmədiyimiz üçün bizim evə yığıldıq ki, sözümüzü Cənab Ali Başkomandan andana çatdıraq. Cənab prezident, yəni bilmirəm nə səbəbdən bizi heç bir məmur, heç bir icra başçısı qəbul eləyib dinləmək istəmir. Nəyə gediriksə, hə bu gün sabah bir sözləri var. Şəhid bizim başımızın tacıdır. Bu sözdən başqa insana ümid verən bir söz demirlər. Hara gediriksə ağzımızı boza çevirib göndərirlər bizi oradan ora, buradan bura. Keçən bu il yayda biz yenə də belə müraciət elədi prezident administrasiyasına. O istidə bu analar ora gəlmişdi. İnanın ki, onlara isti vurdu, ürəkləri xarab olan da oldu, yəni ki, özünü pis eləyən də oldu. Ham biz analarıq, biz sizdən çox xahiş eləyirik. Bizim uşaqların subyekt pulu ilə bağlı nəzarət eləyəsiniz. Yəni, Milli Müdafiə Nazirliyi belə bizi qəbul eləmədi. Dedilər ki, ancaq sizin işinizə baxsa, Ali Baş Komandan baxa bilər. Biz də üzümüzü sizə tutub çox xahiş eləyirik ki, bizim uşaqların 5 ili əmək haqqı olan bu subyekt pulunu yəni bir nəzərə alıb bir sərəncam verəsiniz. Bir də ev məsələsinə qalanda hal-hazırda mən bağçada yaşayıram. Oğlumun uşa bir ili də tamam oldu. Gəlinim kirələrdə qalır, biz də burada qalırıq. Xahiş edirik ki, evə də gedirsən gözdə. Bir də ki, mən başa düşə bilmirəm. Nə səbəbdən bu şəhid analarını, şəhid ailələrini şəhərin içində görmək istəmirlər. Elə ucqar bir yerlərdən bizə evlər təklif eləyirlər ki, söz olsun ki, sabah biz sizə müraciət eləyəndə desinlər ki, biz ev təklif eləmişik, ana etiraz eləyib. Etiraz eləməyə haqqımız da var. Çünki şəhid balaları, şəhid evladları ən yaxşı yerdə, ən yaxşı evdə yaşamalıdır. Ən yaxşı məktəbə getmək onların haqqıdır. Çünki onların atalarının qanı bu torpağa qarışıbdır. Bizi elə evlərlə təmin eləyirlər ki, o evlərə nə bir marşrut, nə heç nə acilə təcili yardım belə gəlmir. Ucqar bir yerlərə, şəxsən mənə Qobudan bir də Stansi Sumqayıt deyilən yerdən ev təklif eləyiblər. Mən də ora gedib, yaşım da keçir, oğlumu da Sumqayıtda dəfn eləmişəm. Mən oğlumu ziyarət belə eləyə bilməyəcəm, əgər mən ora köçsəm. Yəni, çox xahiş edirik, bizim bu anaların səsinə səs verəsiniz. Biz özümüzə bir yax dedim, ayıb saydıq ki, özüm küçəyə çıxıb axın eləyək ki, şəhid anaları nümayiş eləyir. Sadəcə belə qərara gəldik ki, toplaşaq bir yerə və sizə müraciət eləyək. Çox xahiş edirik, Mehriban xanım, Ali Baş Komandanımız, bizim səsimizə səs verin. Yəni, bizi qəbul eləyin. Mən demirəm ki, bizim hamımızı qəbul eləyin. Ağzından içimizdən bir nəfər, iki nəfər nümayəndə seçib bizi qəbul eləyəsiniz. Sizdən bunu xahiş edirik. Mən Əsərov
Başlayıcı Həsənov Kərəm Akivoğlu, atası Həsənov Akif, anterior şəhidinin atasıyam. Müraciətimiz başkomandanımız, Ali Başkomandan, Ələb Ali Başkomandan. Biz keçən dəfə sizə müraciət edib, bizim heç səsimizə heç bir səs verilmədi. Hansı icra nümayəndiləri, hansı qapını biz döyürsə qapılar üzümüzə bağlanır. Bizə heç bir səsimizə səs verən olmur. Xahiş edirik, sizdən artıq da Cənab Ali Başkomandan bizim səsimizə səs verin. Və bizim ən yaralı yerimiz 19-cu anterior şəhidi anım gününü anılan yoxdur. Xahiş edirik, bu 19 anterior şəhidinin anım günü kimi qeyd olunmağını artıq dərəcədən sizə xahiş edirik ki, bu 90-cı il 20 yanvar kimi 19-un son nöqtəsini xalqımızın dönə-dönə üzr istəyirəm bu ifadəni, xalqımızın namusunu yerdən qutaran 19 anterior günü anım günü kimi qeyd olunmağını sizdən artıq dərəcədə xahiş edirəm. Həmidova Lalə, komanda zabiti Həmidli Mikayılın anasıyam. Biz bir dəfə müraciət eləmişik Mehriban xanım sizə, Cənab Ali Başkomandana. Sizə müraciətimiz həddən artıq çox olub və bu müraciətə bu yerə gəlib çıxmasına qədər biz uzun uzadı yollar keçmişik demək olar ki. Bakıda, Gəncədə müraciətlərimiz olub, amma çox yorulduq hər dəfə buradan ora, oradan ora göndərilməkdən. Və Cənab Ali Başkomandan, maraqlı burasıdır. 2003-dən ilk dəfə sizin prezident seçilən ili mən sizə 2003-dən səs vermişəm. Ondan bəri bir neçə dəfə də səs vermişəm. Mənim o səsim sizə çatır. Amma nədənsə şəhid anası olaraq mənim səsim indi niyə sizə çatmır və yaxud da çatdırılmır? Maraqlı budur. Mən o dəfə də dediyim kimi yenə də qeyd edirəm. Burada əyləşən, burada olub və olmayan heç bir şəhid anası heç kəsdən heçinə istəmir, dilənmir. Biz övladlarımızın haqqı üçün bir yerə toplaşmışıq. Biz bunu qeyri şəkildə də edə bilərdik, amma bu bizə nə bizə yaraşmazdı, nə də ki bizim qeyri ölkələrdə bütün prezidentlərin içərisində seçilən prezidentimizə hörmətsizlik etmiş olardıq. Biz bunu istəmirik. Amma belə baxıram ki, bizi buna məcbur buraxacaqlar. Mən öz adıma deyirəm, yenə də mənim ultimatum vermirəm. Əgər bu müraciətdən sonra yenə də bizim müraciətimizə baxılmasa, mən şəhid anası, şəhid ailəsi, yəni ailəm də təbii ki özümlə birlikdə qeyri dövlətə sığınacaq müraciəti edəcək. Ona görə ki, mən yenə də deyirəm, mən bu yaşa gəldim, dövlətimdən heç bir şey istəmədim. Amma bugün dövlətimdən istəyirəm, çünki buna haqqım var. Yeganə oğlum bu yolu özü seçib, bu vətənin torpağı uğrunda, bu dövlətin uğrunda mənim övladım şəhid olub. Niyə qiymət verilmir? Niyə bugün onun üzünü görmədiyi balası kirələrdə yaşayır? Özü kirələrdə böyüdü, eybi yox. Dövlətin onun böyüməsindən xəbəri olmadı, yenə də eybi yox. Əskəri istədilər, göndərməməyə haqqım var idi, amma məni cinayətlə susladılar. Yenə də eybi yox, amma bugün mənim bu dövlətdən haqqım çatır hər şey istəməyə. Niyə mən yeganə övladımı itirib kirələrdə yaşamalıyam? Onun övladını özünü böyütdüyü kimi kirayələrdə böyütməliyəm. Niyə, nə səbəbə? Bu dövlət qazla, neftlə məşhur olduğu bir devirdə niyə mən işıq, qaz pulunu məhkəmələrə çəkilməliyəm? Nə səbəbə? Kirayəni ödeyim, işıq pulu ödeyim, qaz pulu ödeyim. Niyə mən bunları eləməliyəm? Mənə elə gəlir ki, sizə düzgün məlumatlar verilmir. Görün, Azərbaycan ordusu nə gündədir ki, mənim şəhid evladımın paltarı oğurlanır. Niyə? Mən oğurlayanı qınamıram. Çünki mənim övladımın maaşının çox hissəsi
əlinə başına, dağlarda gezen ayakkabılarına, cırılan ayakkabılarına gedirdi. Bugün buradan Vilayet Eyvazova teşekkürümü bildirirəm. Ona göre ki, o necə 8 polisinə qiymət verir. Ama bizim cənab nazir, siz hara baxırsınız? Bizim oğulların yorğanı döşeyi torpaq idi. Torpaq. Torpaqda yatıp dururdular. Bəs onların haqqı hanı? Bu günə qədər illəri də çıxdı. Bizim qapımızı nazirlikdən döyən olmadı. 19 sentyabr olundu. Kimi gördü orada dövlət işçisindən? Heç kəsi. Bir nəfər nazirlikdən nümayəndə gəldi. Hə, anım günüdür. Xeyir, biz bunu qəbul etmirik. Necə ki 27 sentyabrda nazirlikdən adam gəlindi. Zakir müəllim gəlib bir sıranı gəssə belə yenə gəldi. Bəs niyə 19-unda gəlmədiniz? Bu oğullar qonşu davasına mı çıxmışdı? Xeyr. Bu oğullar bu dövlətin torpağını bütünləşdirdilər. Xan kəndində zəfər günü qeyd olundu. Niyə biz dəvət olunmadıq antiterror şəhid anaları? Niyə antiterror şəhid analarına çox yerlərdə yer verilmir? Nə səbəbə? Biz bunu antiterror şəhid anaları deməklə bölmürük şəhidləri. Şəhid eynidir. Amma antiterror adını da batırmaq lazım deyil. Yenə də deyirəm, xahiş edirik. Bizim səsimizə səs verin. Bizim öz içərimizdən bir nümayəndə seçin. Bizdən yalnız manjet kimi istifadə edirlər. 2 dənə, 3 dənə hansısa tədbirə dəvət edirlər və yaxud da televiziya kanalı hansı şəhid anasının problemi çıxıb ortalığa. Heç bir şəhid anasının problemi çıxmır. Yalnız təşəkkür edirlər ki, hə, biz bura dəvət olunduq. Nəyimizə lazımdır? Mən bunu istəmirəm. Şəxsən mənə lazım deyil. Mənə Nərimanov rayonunda prezident administrasiyasında Zakir müəllimin nümayəndələri deyir ki, dövlət sizə pul verir. Deyirəm, nə verir? Deyir, 11 min. Bu oğlun qiyməti 11 mindir. Nazirliyin işçilərinin ayaqqabılarının qiyməti də 11 min. Mənim oğlumun qiyməti 11 min deyil. Ya mənim oğlumu qaytarın. Ya da mənim oğlumun haqqını verin. Mən onun övladının gözünün içinə baxa bilmirəm. 6 ayın gəlini oldu gəlinim, mən ona baxa bilmirəm. Xahiş eləyirəm. Əslində xahiş eləməməlidir şəhid anası. Danışanı deyilir baş tacıdır. Baş tacı deyilik biz. Ya mənim oğlumu verin, ya da onun haqqını verin. Mən antiterror əməliyyatının şəhid Əliyev Ramilin anasıyam. Beyləqan rayonunun Dünyamalar kəndindən gəlmişəm. Mən də oğlumun bütün bu şəhid anaları kimi oğlumun subyekt pulunu istəyirəm. Onun bir övladı var. Kiyev yarım çıxdı. Xahiş edirik. Ana düz deyir. Biz xahiş eləməməliyik. Sadəcə olaraq yenə də eləyirik, hörmətli prezidentimiz, bizim səsimizə səs verin, bizim müraciətimizi dinləyin, bizə uşaqlarımızın haqqını verin, ya uşaqlarımızı düz deyir ana, ya uşaqlarımızı verin, ya uşaqlarımızın haqqını verin, biz də onların övladı üçün nəsə eləyək. Biz də ömrümüzdən ömür götürməmişik, biz də bilmirik nə vaxt kimi yaşaya bilərik. Xahiş edirik sizdən. Biz analara səsimizə səs verin, bizim içimizdən birimizi seçin, çağırın, bizim uşaqların subyekt pulusunu verin, biz də nəsə onların övladı üçün 6 ayın gəlinidir, 3 ayın gəlini mənim gəlinimdir, biz onların övladlarını böyütmək üçün nəsə eləməliyik, bizim uşaqlarımızın haqqını verin, biz bunu tələb edirik, subyekt pulusunu verin, yarımçıq evləri tikin, ev verin bir yerdən. Ama gəlinlərə iş verin. Məbləği nə qədərdir? 140-150 min. 140 min, 150 min. Yəni hər ay. Rütbəsinə görə. Rütbəsinə görə. İndi işlədiyi nə bilim, indi bilmirəm. Ondan, o maaşına görədir. 5 illik əmək haqqıdır. 5 illik əmək haqqıdır.
İndi biz artıq dərəcədə xahiş edirik. Sizdən İlham Əliyev, Mihriban xanım, bizim müraciətlərimizə, bizim şəhid anaların hər birisinin səsinə səs verir. Biz xahiş edirik, biz yani dəmri yumruq göstərdiniz, möhtərəm hakim, yani İlham Əliyev. Bizim uşaqlar da o dəmri yumruq altında Qarabağı birləşdirdi. Yani dövlətimizin hər bir, mən özüm Qaşqınam, Xocavənd rayonunun Qaradağlı kənd sakiniyəm. Mənim o vaxtda 92-də şəhid bir qardaş vermişəm, 19 yaşında. Yani bu şəhidi də görmüşük, o vaxtdan indi isə şəhid anasıyam. Xahiş edirəm sizdən, yani bizim uşaqların haqqını, subyekt pulusunu verin. Şəhid anaları adından hər birinizə müraciət edirik. Hər bir quruma, dövlətə gedirik, hər bir yerə gedirik, hər bir quruma müraciət edirik. Amma bizi oradan ora, buradan bura göndərirlər. Xahiş edir, bizim bu işimizə möhtərəm prezidentimiz baxılsın. Dəyərli izləyicilər, digər şəhid anası da müraciət etmək istəyir. Astaradan gəlmişsiniz də sizdə də? Buyurun ana. Mən baba... Antiterror şəhidi Babazadə Əli Rüstəm oğlu anası Dilbər Babayeva. Mən də öz müraciətimi prezidentimiz İlham Əliyevə, onun xanımı Mehriban Əliyevə müraciət eləyirəm. Mənim də oğlum 15 ildir hərbi xidmətdə çalışırdı, zabit idi. 44 gün müharibəsində də iştirak eləyib, aprel döyüşlərində də iştirak eləyib. Özüm də 90-cı ildə 2 dənə qardaş balası şəhid olub, bir yeznə şəhid olub, axırda öz balamı şəhid olub. Mən də öz haqqımı, öz oğlumun haqqını tələb eləyirəm, yoldaş prezidentimiz. Sizə belə müraciət elədim, sizinlə görüşdüm Xankəndində, Mehriban Əliyev, sizinlə şəkil də çəkdirdim. Mənim də bir otaq evdə 5 dənə ailə, şəhidin uşaqları, özümüz bir yerdə yaşayırıq. Evlə mən sizə bu müraciəti orada da elədim Xankəndində. Dediniz ki, baş üstə söz verirəm, bu işə əməl elətdirəcəyəm mən. Ancaq mən hələ bir il üstündən keçib, hələ heç bir şey yoxdur. Xahiş eləyirəm, mənim səsimə səs ver. Mən də bu şəhid anaların adından sizə müraciət eləyirəm. Hamımız eyni dərddəyik. Xahiş eləyirəm, Mehriban xanım. Sizinlə də mən söhbət elədim, hətta nömrəmi də götürdünüz. Xahiş eləyirəm, bizim səsimizə səs verəsiz. Sağ olun, var olasız. Mən Əliyev Tuğru, komanda şəhidi oğlum. 23 sentyabrda Xankəndi Xocavənd uğrunda şəhid olub. 13 oğlu var, körpə uşaqlar var. Mən oğlumu tək böyütmüşəm, əskəriyə də yollamışam, tək qalmışam. Mən də özüm oğlumun haqqını tələb edirəm. Çünki onların onun üç körpə uşaqları var. Mən də burada olan şəhid analara qoşulam, qatılıram. Onların sözünə amin deyirəm yəni. Mən də antiterror şəhidi Əliyev Cavidin anası Pərvanəyəm. Mən də analara qoşuluram. Mən də balamın haqqını istəyirəm. Mən də istəyirəm ki, 19 sentyabr anım günü qeyd olunsun. Bir də ki, bizim ev məsələmiz var, biz evimiz yoxdur. Mən şəhidimin adına, nə şəhidimin əsgər yola salanda öz evimizdən yola sala bilmədiyim, nə öz evladımı əsgəriyə öz evimizdən yola sala bilmədiyim, nə onun tabutunu gətirəndə öz həyatımıza, evimizə gətirə bilmədik. Balamın yas mərasimlərinin hamısını babasının evində verdik. Bir il üstündən keçməyinə baxmayaraq nə qədər yerə müraciət eləmişik. Bizim müraciətimizə baxmırlar. Bizim evimiz qaz partlayışından dağılıb zədə görübdür. Bütün adiyyat orqanların hamısına müraciət eləmişik. Mingəçevir şəhəridir mənim balam. Mingəçevir icra hakimiyyətində dəfələrcə olmuşam. 11-11-ə bizə canlı bağlantı eləyiblər. Onlardan da kömək istəmişik. Onlar təlimat verir ki, icra baxsın. İcra da deyir ki, bizim ona
səlahiyyətimiz yoxdur. O da atır ki, SOKAR'a müraciət elə. Deyirəm, mən çarəsiz bir anayam. Xahiş edirəm ki, bizə kömək olun, bizə kömək verin ki, biz düzgün yerə müraciət eləyək, baxılsın. Deyirlər ki, bizim səlahiyyətimiz çatmır. 4 ildir o ev partlayan, dağılan, məhkəmə gedir, məhkəmə yekunlaşmır. Hətta orada ölüm olub o partlayışda. 22 ev ziyan görüb, 18 ev ciddi ziyandır. O evlərdən biri də bizim evimizdir. Amma o qədər müraciətimizə baxmayaraq bizə baxan yoxdur. Mənim bugünkü günü neçə adam gəlir, neçə çəkiliş yerləri, şəhid anaları, mənim evladımın otağını, evini, ev muzeyini soruşurlar. Mən boynu püçük qalıram belə. Bilmirəm balamın yoxluğunu, dərdini çəkim. Bilmirəm onun üçün heç nə eləyə bilməməyimin dərdini çəkim. Hər şey, onsuz da zaten biz hər şey ağırdır, hər şey bizə çətindir. O yoxluqlar, o eləyə bilmədiyimiz şeylərdə belə. İndi kimi çavaq hökumətdən heç nə istəməmişik. Həmişə özümüz işləyib, öz balalarımızda 3 evladım var, oğlan evladıdır. Öyrətmişəm, ikisi birdən əsker gedibdir. Hardadır, necə lazımdır da... Laçında bir olubdu sərhəddə, biri də komandan əsgəriydi mən, Cavidim. Üçüncü balam da yenə hərbidədir, onu bu ağırlığa baxmayaraq saxlamamışıq, hərbidən yayındırmamışıq, hərbidədir hal-hazırda. Heç birini mən evlatlarıma, mən bir dənə stol açıb evimdən yola salmamışam. Hətta da, o hamısını keçdim, amma balamın məzarını mən 19 il böyüdüyü evdə yola sala bilmədim. Onun bir dənə ehsan süfrəsi mən evimdə aça bilmirəm. Yəni hal-hazırda da həmin vəziyyətdədir evimiz. Nə qədər kimi də istəyirlər, çəkiliş də apara bilərlər, gələ də bilərlər, yoxlaya da bilərlər. Yəni artıq dərəcədə xahiş edirəm, lazım orqanlara təlimat verilsin, məhkəmə yekunlaşsın, bizə kimə eləməlidirsə, kimin boynundadırsa o, onu yerinə yetirsinlər, bizi evimizdən təmin eləsinlər. Artıq dərəcədə xahiş edirəm, ən azından uşağımın adına mən də evdə bir süfrə açım, onun üçün bir otaq eləyim, şəkilini vurum, gələn məktəbliyə, gələn şəhid anasına mən qapım aça bilim. Artıq dərəcədə xahiş edirəm sizdən, bizim də sözümüz yerdə qalmasın, bizə də dəstək olsunlar. Mən də Əlibəyev Mirkərim oğlu, şəhid Əlibəyev Mirkərim oğlunun anasıyam, Əlibəyev Saymat, Xaçmaz rayonundan gəlmişəm. Mən də bütün analar kimi istəyirəm ki, mən 21 il işləyən oğlumun zəhmətini itirməsinlər, necə hamı anaların oğulları kimi. İstəyirəm ki, onların da haqqını versinlər. Çünki 3 dənə balası var. Yeganə oğlum idi. Cənab Prezident bizi səsimizi eşidər. Xanımı Mehriban xanım Əliyevada. Xahiş edirəm bizim səsimizə səs verin. Şəhid Əlişanov ağam, Mehman oğlunun anasıya, Məhmədova İlqar Vahid qızı. Xaçmaz rayonundan gəlmişəm. Bizim Ali Başkomandanla niyyətimiz, məqsədimiz subyekt buludu, balalarımızın haqqıdır. Gözümün ağı qarası olan tək bircə yeganə bir evladım var idi. Məndən çox vətənin sevdi, vətənin üçün çalışdı. İndi onun haqqını istəyirəm. Evin yaşadı, ev olsun, ev muzeyin yaradım, yaşasın. Bəyək ana danışdığı kimi mənim də evim yoxdur. Qardaş evindən yola salmışam, qardaş evində qarşılamışam hər bir şey. Haqqımızı tələb edirik. Mən... Komanda şəhidi Ağcabəyev Turalın həyat yoldaşıyam, Ağcabəyevə Turanə. Mən də yoldaşımın haqqını tələb eləyirəm. 3 dənə övladla qalmışam mən də. Haqqın nədirsə yoldaşımın, övladlarımın haqqını versinlər. Bugünkü gün mən 3 dənə uşaqla qayın qapısında qalıram. Qayınımın evində qalıram. 3 dənə uşağım. Eviniz yoxdur da? Ev yoxdur. Bir ildir gözləyirik hələ. Hələ verilməyib. Hansı rayonda xanım sizdə? Xaçmaz rayonu Manopoba kəndi. İcra hakimiyyətində müraciət etmişsiniz də evlə bağlı? Məktubumuz gedib də müraciət olunub. Hələ cavab gəlməyib. Nə vaxt müraciət etmişsiniz xanım İcra hakimiyyətində? İcra hakimiyyətində müraciət eləməmişik belə, amma dövlətə məktubumuz gedib də növbəyə dayanmışıq. Məktubumuz vardı onlarda, növbəyə də yazılmışıq. Xahiş eləyirəm dövlətimizdən, prezidentimizdən, birinci xanımımızdan. Bizim müraciətimizə tez baxılsın. 3 dənə uşaqla qalmışam mən də. Onları böyütməliyəm, yetişdirməliyəm, məktəbi var. Çatdıra bilmirəm. Çox xahiş eləyirəm. Mənim yoldaşımın, ən əsas da uşaqlarımın haqqını versinlər. Mən şəhid
Eyb o Murad Bəxtiyar oğlu. Muradın anasıyam. Balam antiterror döyüşlərində şəhid oldu. Vətən yolunda. Fəxr edirəm ki, elə evlat böyütmüşəm. Bütün şəhidlərlə fəxr edirəm. Bütün şəhidlərə qarşısında baş əyirəm. Mən istəyirəm ki, 19 sentyabr anım gün olsun. Antiterror şəhidləri unudulmaz. Bizim prezidentimizin səyi nəticəsində inanıram ki, 19 sentyabr anım gün olacaq. Mən buna çox inanıram. Çünki qəhrəman oğullarımız vətən yolunda, oğlanlarımız can qoyub. Vətən yolunda şəhid olublar. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin. Mən şəhid Əmrahov İmranın anası Əmrahova Xəyalə. Mənim oğlum 3 ay 10 günün əskəri olub, sevərək hərbi xidmətinin yerini yetirmək üçün gedib gülə-gülə də yola salmışıq. Ta uşaqlıqdan, balacalıqdan İmran Əmrahov İmran deyirdi ki, mən hərbiçi olacağım. Hətta bir dəfə diş həkimində olduq. Həkim sual verdi ki, İmran balam nə olacaqsan böyüyəndə? Dedi, mən hərbiçi olacağım. Dedi, neyinirsən hərbiçini? Buna belə zarafatca dedi. Polis ol, həkim ol. Dedi, yox, mən hərbiçi olacağım. Sevərək də getdi, sevərək də evimizin tək oğlu, yeganə oğlumuzu yola saldıq. Borcumuz idi, yola saldıq. 3 ay 10 günün əskəri oldu İmran balam. Ensaylı hərbi hissədə, ensaylı hərbi hissədə mənim balam döyülərək öldürüldü. Aprel ayının 6-sı mənim balamın yanına. Axşam atasıyla danışdı. Biz bildirdik ki, onun yanına gəlirik. Hətta ata, anam yarpaq dolması, doyuğa, tort və s. şeylər tapşırdı. Hərbi aid olan şeylər də tapşırdı. Biz sabah əskər görüşünə gedirik, sevinərək, gülə-gülə bir bağac yeməklə uşağımızın görüşünə gedirik. Biz Yevlağa çata-çata eşidirik ki, balamın tabutu gəlir. Yeməklər bir həftə bağacda qaldı, töküldü. 11 saatda atanla danışandan sonra 25 dəqiqə sonra sabah biz gedəcək, 25 dəqiqə sonra Əmrahov İmran öldürülüb və ataya, anaya xəbər verilməyib. Biz uşağımızın ölümünü axşam olur, sabah 11 radələri bizə yolda, hətta biz çata-çatda deyilir ki, uşaq rəhmətə gedib. Bəli, 6 aydır, 6 ay tamam oldu. 6 aydır ki, işə baxılır, hər yerə müraciət eləmişik. Mənim uşağıma xəstəlik adı, ürək tutması, ciyər pnömoniyası, ciyər pnömoniyası yarpaq dolması döyüğə istəmir, qızdırmadan yanır. Mən prezidentimizə də, cənab prezidentimizə də, Mehriban xanımımıza da dəfələrlə məktub yazmışam, telegram vurmuşam, bütün qurumlara, hər bir yerə müraciət eləmişik. Mənim uşağım pnömoniyadan rəhmətə gedibsə, mənim uşağımın bədənində o göylər nədir, o izlər nədir? Yəni, mənim əlimdə sübut da var, əlimdə çəkiliş də var. Xahiş edirəm sizdən, Mehriban xanım, Rusiyə prezidentimiz Mehriban xanım, sizdən bir ana kimi xahiş edirəm. Siz də 3 evlat anasısınız, mənim tək oğlumdur. Arxada baxacaq, bizi qoruyacaq yoxdur. Mənim bir oğlum şəhid oldu. Xahiş edirəm, düzgün araşdırılsın, düzgün araşdırılmır, düzgün araşdırılsın, uşağımın haqqı, qanı yerdə qalmasın, sizdən xahiş edirəm bir ana kimi. Uşağımın qanı, şəhidli statusu verilsin, arxada 2 bacısı var. Ata bilmirik, sabah bu dərdi biz qaldıra biləcək, bilməyəcək. Mənim qızlarımın arxasından dağı uçub. Sabah ata işləyə bilmədi. Yox, o maşrutdan bu maşruta minirik. Yəni, pis vəziyyətdəyik. Baxın, başımdakı bu şərp mənim oğlumun şərpidir. Hərbi hissənin verdiyi. Baxın, bu geyim hərbi geyimdir. Mən oğlumu əlimlə sapa sağlam yola salmışam. Hərbi hissədən əlində 2 sumka ilə ölümə addımladı mənim balam. Mən bilmədim mənim balam ölümə gedəcək. Mənim oğlumun haqqını istəyirəm, xahiş edirəm. İşimizə düzgün baxılmır, işimizə düzgün baxılsın.
bu geyimdə 18 ildə mən bir həkim qapısı döyüb deməmişəm ki, İmranın bir yeri ağrıyır. Araşdırılsın, düzgün araşdırılsın. Xahiş edirəm, mənim balamın haqqın. Niyə 11 saatdan sonra valideyn bilməlidir? Niyə 11 saatdan sonra valideyn bilməlidir ki, uşağı rəhmətə gedib, hətta yarılıb, Gəncəyə aparılıb, yarılıb. Niyə biz xəbər bilməmişik? Bizim haqqımızdır, biz bilməliydik. Yerindəcə pnömoniyadan rəhmətə getmişdi, tibb müəssisəsində deyirlər. Aparsınlar məni bir ana kimi həmən tibb müəssisəsinə. Mən o tibb müəssisəsinin kamerasını açsınlar, görün mənim uşağım hansı skoru, hansı həkim qəbul edib və nədən ölüb. Mənim əlimdə, mənim uşağımın bədəni var. 1.88 boyunda, 1.88 boyunda, 80 kilo çəkidə idmançı evin tək oğlum vermişəm. Xahiş edirəm, siz də mənim ya balamı qaytarın, ya balamın haqqımı verin. O İmranın haqqıdır. İmranın axan qanı, İmranın axan qanı, axan qanının haqqıdır. Xahiş edirəm, möhtərəm prezidentimiz, cənab prezidentimiz, 6 aydır bilmirəm balamı ağlayım, qurumlarda gəzim. Biz borc götürüb, biz xərc götürüb, biz ancaq taksilərdə, qurumlarda qalmışıq. O oradan yola verir, bu buradan yola verir, işi bağlayırlar. Xahiş edirəm, mən bu İmranı, mən bu uşaqları kirayədə, 10 ildir kirayə qalmışam, taxta xonada böyütmüşəm. Zülümlə mən balamı kirayə qaldığım yerdə başının üstündə oturmuşam ki, Mış var, krisa var. Mənim uşağımı yeməsin. Mən uşağımı mışdan, krisadan gözlədim. Mən uşağımı həsrət qoydum. Atası qoymadı dost tanışla gəzməyə çıxmağa. Bala, dənizdə boğularsan, velosiped almadım ki, velosiped almadım ki. Başım vurar, dənizə atası qoymadı ki, uşaq boğular. Ata uşaqlar mən qoy yedim Qubaya, Qusara. Ata icazə vermədi ki, bala, qorxuram, nəsə olar. Yəni, mən uşağımı hər şeydən qorudum. Mənim uşağımın mış yox. Mən uşağımı, mən vətənə canım da qurban. Mənim geridə 3 oğlum da olsa, 1 oğlum da olsa vətənə qurbandı. Mən onu saxlaya bilmədim, getdi. Amma ki, mənim uşağımın haqqı verilsin. Yenə də mən uşağımı vətənə verərəm. Vətən sağ olsun deyərəm. Canım da qurban. Bütün şəhidlərə 3000, neçə min şəhidlərimiz var. İmran onların heç birindən artıq deyil. İlk gəldiyi gündən demişəm. İmran da onların biri. Amma vətənə verərəm. Canımı da vətənə qurban verərəm. Nəinki balamı. Amma mənim uşağımı haqsızlığın götürə bilmirəm. Mən 6 aydır balamı ağlaya bilmirəm. Qalmışıq. Atası da özüm də çöllərdə. Xahiş edirəm, möhtərəm prezident. Yalvarıram sizə bir ana kimi, Mehriban xanım. Mənim balamın işinin üstü açılsın. Qanı yerdə qalmasın. Uşağımın haqqı verilsin. Haqqı olan qan axıdıb. Əskər geyimində, hərbi geyimində qan axıdıb. O axan qanının haqqı verilsin. Çox sağ olun siz də işıqlandırdığınız üçün. Allah razı olsun. Ayrı toğun qurumlara birbaşa olaraq səsiniz çatar və bu şəhid analarının hamısının səs çatar və birbaşa olaraq cənab prezidentin səs çatar. Cənab Ali Baş Komandan Mehriban xanım, ümid eləyirəm dinləyərsiniz. Görürsünüzmü? Biz şəhid anaları öz aralarımızda söhbət eləyəndə, övladlarımızdan danışanda baxırıq ki, elə deyə çaşıb qalırıq. Elə bil ki, bir-birlərini tanıyırmışlar. Eyni xarakterdə oğullar. Bunlar seçilmiş oğullardır. Deyirlər, şəhidlik uca zirvədir. Kaş ondan deputatlarımıza da qismət ola, nazirlərimizə də qismət ola. Amma nədənsə olmur. Əgər bizi dinləyəcəksinizsə, görürsünüz, bütün şəhid anaları, evsizlikdən, yoxsulluqdan, necə övladını çətin böyütdüyündən danışır. Niyə? Niyə məhz bizlər? Niyə məhz bizlər? Mən buradan sizdən xahiş eləyirəm, cənab prezident, o deputatları yığın, o nazirləri yığın, məmurları yığın, onlara bir şey deyin ki, siz evlatlarınızın həyatını bu anaların oğullarına borclusunuz. Onlar bizim oğulların həyatını yaşayır. Mən bunu əminliklə deyirəm. Bir dəfə səfərbərliyə düşmür onların heç bir yaşda oğulları. Niyə?
Ne bizde bizim təbəqədə olan her bir ana her yaşta şehid anası olabilir. Ama pensiya sahibi olabilmir. Ya bizim oğullarımızın haqqını verin, onların övladlarını, ailələrini bir yerə çıxardaq, ya da oğullarımızı qaytarın. Mən tələb eləyirəm. Gələn dəfə mən istəməsəm belə qeyri-dövlətə müraciət etmiş olaram. Yeganə dövlət Azərbaycandır ki, nefti olaraq Azərbaycan adı dünyada tanınır artıq. Əlbəttə ki, sizin böyük siyasətiniz nəticəsində. Amma bundan biz nə görürük? Bizim əlimizdə qalan yalnız şəhid ailəsi adıdır. Niyə? Nə səbəbə? Bəs onun haqqı harda qaldı? Mən övladımın haqqını istəyirəm. Mənim övladım, keçən dəfə dediyim kimi, gəlib ev almaq üçün sənəd yığırdı. Evi gedib Kürdəxanıda, Rabanıda, nə bilim, şəhərin neçə kilometrlərindən uzaqlığında axtarmırdı. Şəhərin daxilindən götürürdü. Mənim oğlumun oğlu bu şəhərdə böyüməlidir. Şəhərin ən yaxşı bağçasına, məktəbinə getməlidir. Bu onun balasına dövlətin borcudur. Xahiş eləyirəm. Bizi eşidin. Bir daha deyirəm, xahiş eləyirik, bizim səsimizə səs verin. Əks halda mən qeyri-dövlətdən sığınacaq istəyəcəm. Buna məni dövlətim mi deyim məcbur eləyir, yoxsa ki dövlətimə səsimi çatdırmayan məmurlar edir. Bilmirəm. Elə vəzifə başlarına elə insanlar qoyulub ki, onlar bizi inanın saymırlar. Saymırlar.